Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkisi təqdim edirik. 2 mərtəbəli, 6 otaqlı şəxsi bir mülkdür. Çox gözəl bir həyəti var. Xırdalan şəhərində yerləşir. Məktəblə məsafəsi bir 200-300 metrdir. Həyətdə. Sanitar qovşağıdır. İki ailə tam rahatlıqla yaşaya biləcəyi bir evdir. Burada belə bir mətbəxi var. Burada belə bir detsik yataq otağı var. Burada sanitar qovşağıdır. Burada bir başqa yataq otağıdır. Burada qonaq otağı düzəlib. Keçək evin içərisinə. İkinci mərtəbəni təqdim edim sizə. İkinci mərtəbədə isə belə bir mətbəx var. Baxın. İşıqlar oradan yanır, yandıraq. Burada ise böyle bir sanitar qovşağı var. Burada böyle bir yataq otağı var. Burada isə bir başqa yataq otağı var. Burada isə belə bir qonaq otağı var. Bu evin qiyməti 97 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.